kinonu inkişaf etdirməyin ən sadə yolu. Rejissor Tofiq İsmailov qonşu Türkiyədə tətbiq olunan üsuldan yararlanmağa çağırdı. Bizim saraylarda da açıq-saçıq geyinənlər vardı. Onlar şahın qəzəbinə tuş gəlmirdi, çünki rəqqasə idilər. Qədim geyimlər özündə nəyi ifadə edir? Xan sarayı yoxsa dini iqamətgah? Şirvanşahlar sarayını sufilərlə nə bağlayır? Sənətkarda yenilik, rejissor hilələrini ifşa etməyin vaxtı çatdı. Komandamız filmlərin iç üzünü açacaq. İlk olaraq kinonun necə yarandığı ilə tanış olub. Yeni Kinematografçılar İttifaqı fəaliyyətinə start verdi. Artıq Milli Kinoda dəyişikliklər gözlənilir.